Laçın aşıqlarında bir cəhət xüsusi diqqətimi çəkdi. Bu da odur ki, əlinə saz alıb meydana çıxmaq istəyən hər bir yeni nəsil aşığı deyir ki, mən olarım Umbay Axundovdan bir söz oxuyum. Şübhəsiz ki, Umbay Axundov böyük ustadımızdır. Bugün Azərbaycan aşıqlığının əsas sütunlarından biridir. Ondan əvvəldə də söz oxundu, indi də oxunacaq. Amma bu nəslin özündən olanlara heç cür başqa söz oxutmaq olmur. Bunlar bir mənalı şəkildə böyük ustaddan oxumaq istəyirlər. Pərviz Axundovu görəcəksiniz. Azaflı gəralisi üstündə Umbay Axundovun sözlərini bir gəralisini təqdim eləsin. Buyursun. Bye.
qadan alim. Pərviz Umbay Axundov bu gün Azərbaycan aşıqlığının ən ustad sənətkarlarından da özü də saz şairi kimi, yəni şeirləri çox mükəmməl olan bir sənətkardır. Hələ orasını da deyim ki, sən özün də yaxşı şairsən Axundovlar nəslindən. O demək ki, bu nəsildə saz söz ənənəsi tarixən olub, Umbay söz də deyir. Onların çox əskidən nəsillərində saz şairləri olub və o ustadda da var və ondan sonra sizlərdə də mən görürəm. İnşallah bir günün birində öz şeirini də mahnı kimi gəlib oxuyarsan. Bu dəfə ustadlar günü idi. Gənclər ustadlardan oxudular. Var ol.